xeyr, sənin səsinə baxırsınız. Əziz Əliyev, Şəhid Əliyev Emilin atasıdır. Emili Əliyev oktyabrın 6-sında həlak olub. Ailənin problemi odur ki, torpaq almaq istəyirlər. Amma hansı yerdən torpaq istəsələr də bunu əldə edə bilmirlər. İcra hakimiyyətindən müraciət eləmişəm. 100 kvadrat torpaq sahəsi almaq üçün. Yəni, icra nümayəndələri göndərir bələdiyənin üstünə, bələdiyə göndərir arxitektura, arxitektur göndərir katastr şöbəsinə, oradan göndərirlər əmlak komitəsinə. Yəni, axır belə qalmışam ortalıqda, o kabinətə get, buradan gir, oradan çıx, yəni bezmişəm ki. Dəfələrlə icra hakimiyyətindən məktub göndərmişik, onlar da yönəldiblər bələdiyə. Bələdiyə də bizim şikayətə baxmır. Yəni, gedirəm, yer göstərirəm, filan yer istəyirəm, deyir, bura zanətdir. Haranı göstərmişəm, deyirlər, zanətdir. Dəfələrlə bələdiyyə getmişəm, orada Anar müəllim deyilən bir şəxs var. Gətirib hətta oyla bir yerdə gəlmişik, torpağı göstərmişəm, demişəm, mən buranı istəyirəm, bu torpağı deyilən yer istəyirəm. Əlində bir planşeti var, çıxartır, deyir, bura yüklüdür. Müəyyən yerlər var, sahələr var, aparım göstərmişəm ki, buranı istəyirəm, deyib yüklüdür. Mən bilmirəm, burada yüksüz yer var, yoxsa yoxdur. Haranı deyirəm, deyirlər, yüklüdür. Mənə də deyirlər ki, ged özün yer tap, biz gələk ora neyini sərəncam verək, yoxsa nətər eləyək. Mən yer axtarmalıyam düşüb. Mən də tapa bilmirəm yeri, haradan tapam. Onlar özdə yaxşı bilirlər, yer harada var, harada yoxdur. Haqqımı tələb edirəm deyə icra başçısı məni aldadır, təhqir edir. Nəinki icra başçısı, hətta qapdakı polis işçisi də mənimlə kobud davranır. Ağdam rayon Evoğlu kənd sakini Saniyə Əliyeva belə deyir. Vətəndaş iddia edir ki, 44 günlük vətən müharibəsində evi yararsız hala düşüb. Dəfələrlə bələdiyyə və icra hakimiyyətinin səlahiyyətli şəxslərinin qəbulunda olub. Amma problemin həll etmək əvəzinə ona nalayiq ifadələr işlədiblər və şəxsiyyətini alçaldıblar. 44 günlük müharibədə evimə zərər dəydi. Dəfələrlə getdim icra hakimiyyətinə. İcra hakimiyyətinə də dedim, Allah verən müəllimə də dedim, bacıya da dedim, Vaqif müəllimə də dedim. Məni pis günə qalan hamısı onlardır. Aqsaqqal vaxtında Allah verən müəllim məni dəfələrlə öz yaşına uyğun eləməyən hərəkətlər məni aldada məni pis günə qoydu. Mən indi xəstəyəm, bilmirəm ki, uşaqların dərdini çəkim, özümün dərdini çəkim. Əbdüləli müəllim, İrza, bələdiyyə, hamısı kimlə pul aldılarsa, kimlə nə aldılarsa, hamının evini düzəltdilər, mənim evimi düzəltmədi. Dəfələrlə bacının qəbuluna getdim. Bacı məni həmişə yaşıl adlandırır. Nə bilim, oradakılar adama pis baxır. Suallar verirlər ki, ailəlisən, deyirəm ki, hə, o qədər getmişəm ki, özümü özüm də tanıram, xəcalət çəkirəm. Mənə orada polis var, deyir ki, ailə qurumusan, deyirəm ki, hə, deyir, yoldaşın ölüb, deyirəm, hə, deyir, nə yaxşı ərə getməmişsən, deyirəm ki, sənin yaşına uyğun söz danışmırsan ki, başını dün, mən niyə elə deyirsən, gedib icra hakimiyyətinə deyirəm, icraya da deydim, bacımıza da demişəm, Allah verən müəllimə də demişəm, sizdən xaric edirəm, mənə beqəbliyə sözlər deyirlər, mənə yaraşmazaq o sözlər, mən ağbirçəy arvadam. Sizdən xahiş edirəm, gəlsinlər, mənim evimi düzəltsinlər. Bizim borcumuz budur, biz də aparıb evi göstərmişik, kəmsiyə baxış keçirib, heç bir şey yazmayıb, akt yazmayıb. O, bizim məsuliyyət deyil, özünüz bilirsiniz. Bizim nümayəndəlikdə, mən kəndin bələdiyyəsiyəm, Ağdam Qaradağlı kənd nümayəndəliyində bütün evlərə götürəndə ziyan dəyibdir. Bütün evlərə. İndi o gələn kəmsiyə özləri seçib, kimə düşür, kimə düşmür. Yəni, ona bizim ixtiyarımız yox idi qatışmağa da. İcazə də vermirdilər, səlahiyyətimiz də çatmazdı. O, xanımın dəfələrlə müraciət olub, ancaq ondan ötürü komissiya gəlmişdi. Yəni, komissiya gəldi. Biz komissiya özümüzə müraciət elədik ki, tək qadındır, başsız qadındır. Amma baxdılar, onlar dedilər ki, müharibədən o evdə ziyanlıq yoxdur. Dedilər ki, ola bilər tikinti qüsur olar, ona görə çatlar əmələ gələ bilər evdə, amma yəni evdə qəlpə izləri yoxdur, qəlpə zədələri yoxdur, belə bildirdilər. Amma hər ehtimal üçün biz qeydiyyat aparmışıq vətəndaşın evinə bağlı ki, növbətdə və komissiya gələndə təkrar bir də baxsın.
Ermənistanın Gəncədə törətdiyi terror aktı nəticəsində evimə dəyən zərər hələ də ödənilmir. Bunu isə növbəti Gəncə şəhər sakini Həşət Dadlər küçəsi 2-ci döngə 12A ünvanında yaşayan Elvin Cəfərov deyir. Bildirir ki, çətinliklə də olsa evinin qəzalı olmasına dair aktın tərtib edilməsinə nail ola bilib. Lakin qəzalı evlər üçün ayrılan əşya pulunu hələ də ala bilmir. 17-10-cu ay 2020-ci il tarixində erməni terroru nəticəsində raket M-in 15-16 metrliliyinə düşərək M-in qəzalı vəziyyətə düşdü. Komissiya üzvləri gəldi, düzgün qərar qəbul eləmədilər. Mən və digər qonşularım 12 nəfər, cənab prezident, onun xanımı Mehriban xanım Əliyevaya məktub ünvanladıq. Məktub dərhal cənab prezidentə çatdıqdan sonra çox sağ olsun, minnətdarıq, göstəriş verildi komissiya üzvlərinə. Təkrar komissiya gələrək bu 12 evdən 3-ü qəzalı, digərləri bərpa düzgün qərar qəbul eləyərək statusu verdilər. Mənim də evim qəzalı statusu aldı. Həmin aqda qol çəkmişəm. Aqdın şəkili də telefonumda var, çəkib götürmüşəm. Cənab prezidentin sərəncamına uyğun olaraq dağılmış və qəzalı evlər üçün, bərpa olunan evlər üçün əşya pulu ayrılır. Dünənləri bəzi qonşulara zəhlər gələrək bərpalı evlərə, qəzalı evlərə əşya pulu ayrılır. Mən zəng elədim Gəncə şəhər icra hakimiyyətində Haqani müəllimə. Haqani müəllim dedi, bu siyahıya baxdı, dedi sizin adınız yoxdur. Təkrardan komissiyanın sədri Ədalət müəllim Maliyyə Nazirliyində şöbə müdürü işləyir. Ona zəng vuraraq ondan soruşdum, deyir sizin eviniz təmir gedir axda. Necə təmir gedə bilər? Qəzalı ev sökülüb yenidən tikilir. Qəzalı axda qol çəkmişəm. Belə gülməli mənzərə ilə qarşı-qarşıya gəlir insanlar. Yəni bunlar vaxtilə 1000 manat alıbdı, əşyalarını zərər çəkdiyinə görə maddi yardım alıbdı. Hesab edilər ki, bunlara əlavə 5 manat da pul verilir. Yenidən bunun müraciəti ikisi qrupda baxılmalıdır. Qənaət nədirsə, o barədə qərar verilir. Bunun sıra izah olunub. Müraciət edilər, şəhər xalqı edilər, maliyyə nazirlərinə izah edilər. Burada bir neçə qurumun nümayəndələrinin iştirakı olduğuna görə bir həftə 10 gün vaxt çəkə bilər. İkinci Qarabağ müharibə iştirakçısı Cəlilabad rayon sakini Ləyaqət Əliyev deyir ki, hələ müharibədə olduğu müddətdə sosial yardımının verilməsi dayandırılıb. O vaxtdan indiyə qədər etmədiyi şikayət döymədiyi qapı qalmayıb. Problem həllini tapmır. Çarəni ölkə rəhbərliyinə müraciətdə görən vətəndaş ona köməkli edilməsini xahiş edir. Dövlət Sosial Müdafiə Fondunun rəsmisi Rəşad Mehdili isə bildirdi ki, Əliyevlər ailəsinə hələ ötən ilin martında ünvanlı dövlət sosial yardım təyin olunub. İkinci Qarabağ müharibəsi iştirakçısıyam. Mən də hamı kimi boynumuza düşən vəzifəni yerinə yetirmişəm. Sentyabrın 27-ci gedib könüllü yazılaraq müharibəyə getmişəm. Mən müharibədə olduğum zaman mən ünvanlı sosial yardım alırdım. Ünvanlı sosial yardımım dayandırıldı. Mən buradan xahiş edirəm Cənab Ali Başkomandandan və Azərbaycan Respublikasının Sosial Müdafiə Nazirliyindən, Sahil Babayevindən mənim sosial yardımımla bağlı bir tədbir görsünlər. Döyüşdən ayın dekabrın 9-u qayıtmışam. Qayıtdığım gündən də bugünkü günəcən mənim getmədiyim idarələr, eləmədiyim şikayətlər qalmayıb ki, mən buradan bütün imkanlı şəxslərdən və iş adamlarından artıq dərəcədə xahiş eləyirəm. Mənə köməklik etsinlər və işlə təmin etsinlər. Vətəndaş Ləyaqət Əliyevin ailəsinə hələ ötən ilin martında ünvanlı dövlət sosial yardımı təyin edilib. Həmin vaxt pandemiya ilə əlaqədar ölkədə sərt xüsusi karantin rejimi tətbiq edildiyi üçün maddi məişət şəraitinin müayinəsi aparılmadan ailəyə ünvanlı sosial yardım təyin olunmuşdu. Lakin sonra ailənin yaşadığı ünvanda maddi məişət şəraitinin müayinəsi aparılan zaman məlum olub ki, vətəndaş ünvanlı sosial yardım almaq üçün müraciət edərkən ərizə bəyannamədə abonent kodunu gizlətməklə yanaşı ailə tərkibində düzgün göstərməyib. Bu səbəbdən ailəyə təyin olunan 414-dan %83 manat məbləğində sosial yardımın verilməsi 31 yanvar 2021-ci il tarixindən dayandırılıb. Bundan sonra ailə ünvanlı sosial yardım almaq üçün yenidən müraciət edib,
Bu dəfə isə ailə ərizə bəyannamədə abonent kodunu və torpaq pay mülkiyyətçisi olduğunu gizlətməklə yanaşı, ailə tərkibini düzgün göstərmədiyi üçün ünvanlı sosial yardımın verilməsi ilə bağlı elektron sistem tərəfindən imtina verilib. Ailə ərizə bəyannamədəki bu uyğunsuzluğu aradan qaldırmaqla yenidən elektron qaydada müraciət edərsə, ünvanlı sosial yardım almaq hüququnun yaranıb-yaranmasına baxılacaq. Bu həftəlik bu qədər. Şikayətlərinizi video çəkib bizim WhatsApp nömrəmizə, eləcə də Meydan TV-nin Facebook səhifəsinə göndərə bilərsiniz. Hələlik.